Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Bugün İnkişaf Televiziyasının studiyasında gündəmdə olan Azərbaycan ordusunun Kəlbəcər və Laçın istiqamətində keçirdiyi qisas antiterror əməliyyatı ilə bağlı müzakirəlimiz olacaq. İlk öncə müzakirəmizi aparmadan öncə anonsumuza keçək. Rusiya Federasiyasının sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri 10 noyabr 2020-ci tarixli bəyanatın müddalarını pozaraq avqustun 3-də Azərbaycan ordusunun bölmələrinə qarşı terror təxribat əməli törədilmişdir. Həmin terror təxribat əməli nəticəsində hərbi qulluqçumuz əskərimiz Kazımov Anar Rüstəmoğlu şəhid olmuşdur. Şəhidimiz öz doğulduğu Şəmkir rayonunun Qaraca Əmirli kəndində torpağa tapşırılmışdır. Allah şəhidimizə və cəmi şəhidlərimizə rəhmət eləsin, deyirik. Bundan əlavə qeyri-qanuni erməni silahlı dəstələrinin ünsürləri Kəlbəcər və Laçın rayonlarının ərazilərini əhatə eləyən, dağ silsilələrində yerləşən 40-qız yüksəkliyini ələ keçirmək və orada yeni döyüş mövqeylərini qurmağa cəhd göstərmək istəmişdilər. Ancaq Azərbaycan ordusunun bölmələrinin keçirdikləri qisas cavab əməliyyatı nəticəsində 40-qız yüksəkliyi, həmçinin Kiçik Qafqaz dağ silsiləsinin Qarabağ silsiləsi boyu, Sarı Baba və bir sıra digər əhəmiyyətli hakim yüksəklikləri nəzarətə götürmüşdür Azərbaycan ordusu. Hazırda bölmələrimiz tərəfindən əlverişli hədlərdə yeni mövqeylərin qurulması və təminat yollarının çəkilməsi üzrə mühəndis işləri görülür. Əməliyyat çərçivəsində qeyri-qanuni erməni silahlı ünsürlərin bir neçə döyüş mövqeyləri dağıdılmışdı. Keçmiş Ağdərə rayonunun yuxarı Oratax yaşayış məntəqəsindəki hərbi hissəyə havadan Azərbaycan ordusu tərəfindən zərbələr endirilmişdi. Nəticə etibarilə qanunsuz erməni silahlarının canlı qüvvələri məhv edilmişdi. Həmçinin bir neçə D-30 haubitsası, hərbi nəqliyyat vasitələri və çoxlu sayda döyüş sursatları Azərbaycan ordusu tərəfindən məhv edilmişdi. Azərbaycan Respublikası dəfələrcə bildirmişdi ki, üç tərəfli bəyannaməyə zidd olaraq Ermənistan silahlı qüvvələri və qanunsuz erməni silahlı birləşmələri Rusiya Federasiyası sülh məramlıların müvəqqəti yerləşdikləri Azərbaycan ərazisində mövcudluğu təhlükə mənbəyi olaraq qalır. Həmin ərazilərin demitraziyası, Ermənistan qoşunlarının oradan tam çıxarılması və qanunsuz erməni silahlı ünsürlərinin tərki silah olması mütləq şəkildə vacibdir. Bununla bağlı avqustun 3-də Müdafiə Naziri Mətbuat Xidmətinin rəhbəri tərəfindən açıqlama verildi və sözü keçən məsələ ilə bağlı Müdafiə Nazirliyi bəyan etdi ki, Azərbaycan Konstitusiyasını rəhbər tutaraq bundan sonra da ölkəmizin suvenir ərazisində törədiləcək istənilən terror və təxribata qarşı qətiyyətli addımlar atılacaq və əks cavab tədbirləri daha da sarsıcı və sərt olacaq. Hörmətli izləyicilər, bugünkü mövzumuzla bağlı bizim İnkişaf İnternet Televiziyasının studiyasında qonaqlarımız var. Yeniləşən Dövlətə Dəstək İctimai Birliyinin sədri İlham Abbasov salamlayırıq. Və Yeniləşən Dövlətə Dəstək İctimai Birliyinin İctimai Nəzarət Komitəsinin sədri Cavad Ağabalayev, salamlayıram. Və Yeniləşən Dövlətə Dəstək Veteranlar və Şəhid Ailələri üzrə İctimai Birliyin sədrinin mavini Akif Hüseynov da bizimlədir, salamlayıram. İlk öncə İlham bəydən başlamaq istəyirəm. İlham bəy, bugünkü günə kimin Yeniləşən Dövlətə Dəstək İctimai Birliyi tərəfindən hansı işlər görülübdür? Və ondan sonra da bugünkü gündəmdə olan mövzumuzla bağlı istərdim Azərbaycan ordusunun qisas antiterror əməliyyatı ilə bağlı öz fikirlərinizi bildirəsiniz. Buyurun. Eşəm əllim, Natib əllim, mən də sizi salamlayıram. Çox sağ olun ki, bizi bura dəvət etmişsiniz bu günləri. Bizim fəaliyyət dövrümüzdə biz, deməli, bayram günlərində bayram sovqatları, şəhid ailələrinə və digər bizim Azərbaycan Respublikasının əyalətlərində yaşayan şəxslərlə görüşlərimiz, onların problemləri haqqında biz müraciətlər etmişik və elə işlər var ki, yerində həllini tapıbdır, elə işlər var ki, davam edir və bizim fəaliyyət
Biz her gün şehit aileleri, veteranlarla, gazilerle, yani bizim hansısa bir ferdi söhbətlerimiz, her hansısa bir çatışmazlıklar olanda o haqda bizim yani fikirləşirik, düşünürük ve söhbətlerimizi aparırıq Allah'ın köməkliyiyle. Yani bu günleri orduyla alaqadar bizim bilirsiniz ki 44 günlük müharibədə orada bilirsiniz en ağır strateji bir yerlerdi. Yani ben orada dövüşlerdə iştirak etmişim, Akim müəllim də. Yani orada bir deyək ki bir dağ, bir yüksəklik uğrunda döyüşler aylarla, illerle gedə bilər. Ancaq bizim Cənab Prezidentimiz Ali Başkomandan Cənab İlham Əliyevin rəhbəri altında bizim böyük uğurlarımız oldu. Ordumuz döyüşdü, şəhidlərimiz oldu. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizin canı sağ olsun. Və 44 günlük qələbə çox böyük bir qələbədir. Cənab Prezidentimiz danışıqlara getdi, Zəngəzur yolunun açılması və onların da gələcəkdə bizim həmən Xankəndində və digər Spraket deyilən, yəni orada bizim hal-hazırki vəziyyətdə Xankəndi, Martönüdəki Xocavənd rayonu sayılır. Həmən ərazilərdə bizim yəni xidmətimiz olmalıdır, ordumuz orada olmalıdır. Bu danışıqlar getdi. İndi zaman zaman həllini tapar. Ancaq bundan orada erməni terroristləri səmərəli istifadə edərək orada quldur dəstələri yaradaraq Azərbaycan ordusuna qarşı bəzi yani məqamlara əl attırar, yüksəklikləri götürmək üçün oradan gələcəkdə onlar quldur yuvası yaradaraq Azərbaycan Respublikasına qarşı hər hansısa bir tərkibat törətmək üçün. Lakin bizim Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin uzaqgörən siyasəti və oranı daimi nəzarətdə saxlaması bu günləri məqam verdi ki, həmən onların bizə hücum edən zaman antı terror törədən zaman bizimkər onlara qarşı hücuma keçdilər və həmən o quldur dəstələrinin darmadağını dağıtdılar. İndi hal-hazırda düşünürəm ki, bizim ordumuz hazır vəziyyətdədir. İndi Allahın köməkliyi ilə düşünürəm, bu hər bir şey öz qaydasına düşər. Yəni dəmir yumruq, Cənab Prezidentin sözü var, dəmir yumruq həmişə var. Bizim, yəni bu günlər orada həyata keçdiyimiz anti-terror, onların, teröristlerin orada cəmləşməsi, orada gələcəkdə bizə hər hansısa bir ziyan vurmaması üçün keçirilir. Allahın köməkliyi ilə də Cənab Prezidentin rəhbəratında hər bir iş öz qaydasında olar. Çox sağ olun İlham bəy.